Biz qazla bağlı yığılmışıq bura. Biz sizə prezidentə məktub yazmışıq, cavab gəlir. Cavablar burdadır. Yəni cavab gəlir deyir, çəkiləcək. Çəkilib əmələ gəlmir hələ. İndi möhtərəm prezidentdən xahiş edirik, bizim icra hakimiyyətimizdən. Nə qazımız var, nə də yollarımız mütləq bərbad aldıdır. Necə eləyik? Amma da məktublardır, gəlir burada. Yazırıq, deyir ki, gələcək, çəkəcək, gələr, haçası çəkəcək. Bilir, hələsi bir sözdür. İndi qalanını görür, necə olar? İndiyə qədər qazlaşdırılmıyor Türkan qəsəbəsi? Türkan qəsəbəsi qazlaşdırılır, gəlib bura layihələşdirirlər, gəlib çəkmirlər burası, layihə də yazılır. Nə, burada nə qədər əhali təxminən qazsız qalır? Qazsız, burada 100 nəfər, 200 nəfər ailə var burada, kanəsəyə qafırlan vaxtınanda. Qanəsə buradan da uyanır, 350 metrdəki linya da aramız var. Demək olar ki, Azizanın... Ana xəttdən 350 metr, trabın xəttindən. 350 metr hədəsə aramız var. Demək olar ki, Azərbaycanın bir çox bölgələri, hətta ən ucqa kəndlərdə belə qazlaşdırılma gedir. Bəli. Yani. Sizcə burada şəhərin... Zirikin dağlarına qaz çəkirlər bizim üçün burada. Sizcə... Şəhərində mən yaşayıram, Türkan qazımızda qaz satmıram burada. 20 ildir mən burada yaşayıram. Sizcə qazın çəkilməməsinin, məsələyə laqeyd yanaşılmanın səbəbi nədir? Rüşvət nə olacaq? Əsas burada rüşvətdir. Pul versən çəkiləcək. Deyir, istəyirsən ver pulunu. Bir mağim kökü metresi çekim sanki. İstemiyorsan çekmiyor sanki. Yani kökü metresi parca alın. Ben ne diyeyim? Tek adamlığında bir ölçü ben gelip kaz çektim. Yani tek olsun, olsun benlik olsun, tek gelip ben çektim. Benim gücüm çatırsa bu uşağla neynesi, bu balala neynesi. Burada mahallede hamı devam ailelerdi, körpe uşaqlardı. İşte çok eziyet çekiliyor. Körpeleri işitme, kulağının mektebe gidip gelende üstleri başları paltın oldu. Yollarımız da berbat. Körpələri düşünmək lazımdır ki, bunları çox çətin vəziyyətdə yaşayırlar. Biz gedirik birlikdən tulka gətirib yandırırıq, onun hissi də bunlara ziyandır. Neçə ildir müraciət edirsiniz və hansı, nə cavab verirsiniz? 2 ildir. Yazmışıq, deyir ki, 2023-də çəkiləcək. Hələ ondan sonra da, o da olsun. Amma ondan sonrasını bilmir. Biz çok de istedik ki kış gelir, çatınlar, tok çatınlar. Yok, tok zayıf, gaz zayıf, ne demeli? Gaz yoktu bak şey mümin. Yollarımız da ki bu. Yol da berbat günlerdi, mektebe gidip gelebilmiş inşallah. 350 metredeki dinle de aramız bu. Cemaat deniz kırağlarına gaz çekirler. Bostanların yerine, kırların yerine. Hiç şey lazım değil, hiç şey yoktu. 3 ay gelir, bağda yaşayır, benim gazım var. Hani benim gazım yoktu, ben kışı da burada yaşarım. Sizə nə deyirlər? Çəkiləcək mi deyirlər? Yoxsa... Çəkiləcək hələ deyirlər, yolu dəniz qaralarını qutarırıq, sonra gələcək dağlı məhəlləsi. Bu tez oraya gələcək. Hələlik dəniz qaralarını. Boş ümitlər verilir də, boş ümitlər. Yaşayırıq da, yaşayıb görəbilsək. İndi bizim əsas xahişimiz budur ki, bu qaz çəkilişini biraz tezləşdirsək, laf yaxşı olar. Çünki evdə körpələrimiz var, uşaqlarımız var. 2000-ci ildə mən özüm burada yaşayıram. Odunla, salafanla, çörçüklə qışı keçirdirik. Çox əziyyətlə keçirdirik qışı. Uşaqlı evdə vəbşə çətindir, ümumiyyətlə çətindir qışı keçirdirik. Nə qədər mümkünsə qazımız çəkilsəydi, yaxşı olardı. Yoxdur, mənim növələrimdir. Bunlar tezəlik köçüblər, bunlar neçə ildir burada da əzab çəkirlər. Uşaqlar məktəbə gedir, gəlir, bütün palçıq içində. Gedib odun yığırlar zirzibili içindən getirib gəlirlə yandırırlar bütün yiyiz suda. Belə qaçağa iki olacaq belənin içində. Bir əncam çəksinlər də gəlib baxsınlar. Bu məhəllə gördüyünüz kimi, yəni ki, haradasa 25 ildə burada köçüblər. Qazarayın Türkiyə qəsəbəsinin geniş sahədir. Burada sürən günləri mənim bacım da vəsiqilə olur. Sürəyə gün uşaq xəstəxanadan çıxıb, yəni ki, bu qara-qara evadına xəstəxanadan çıxıb. Bu soğudan, bu indiki vaxtda gör bunların necə şəraitləri yoxdur ki, uşağa vasblen olub. Vasblenlə xəstəxanada yatıb, sürəyə gün buradan çıxıb. Belə şey olmaz. Ölkə başçımız, cənab prezidentimiz hər zaman da məmurlara bildirir ki, vətəndaşların qayğısına qalmaq lazımdır. Vətəndaşların qayğısına necə qalmaq lazımdır ki, 21-ci əsrdə yaşayırıq. 21-ci əsrdə
ucqar dağlıq rayonlara qaz çəkilir, asfalt çəkilir. Cənab prezidentimizin nəzarətindədir hamısı. Bütün hər bir şey orada rayonlara çəkilir. Amma Bakının Xəzər rayonu, Türkan qəsəbəsində bugünkü gündə bu problemlər yaşanmaqdadır. Asfalt yoxdur, qaz vəbşey yoxdur, çəkilməyib bura yeni sahə olduğuna görə. Amma bələdiyyədən gəlirlər, vergi yığırlar. Nə lazım olursa, yəni bunların tələbi odur ki, bu sakinlərin ki, sadəcə qaz versinlər, qazın pulunu versinlər. Dövlətin yəni ki, yanacaq qazını yandırsınlar, onun da pulunu büdcəyə keçirsinlər. Amma bura qaz çəkilmir, xət çəkilmir. 2023-də deyir çəkiləcək, 2023-də de deyərlər 2030-da çəkiləcək. Hələ 5 il, 3 il vaxt uzaqdır. Burada yetəri qədər məhəllələrə sakinlər var. Yaşayır. Amma ona baxmayaraq bugünləri bu qaz problemi ilə üzləşirlər. Biz hansı dövrdə yaşayırıq? Ölkə başçımız Allaha şükür Boboydan bizim üçün Bakı şəhərini gözəlləşdirib, Boboydan yaşıllıqlar saldırıb, Boboydan parklar saldırıb. Amma Türkan kəndində bugünləri çox təəssüflər olsun ki, qaz problemi ilə vətəndaşlar üzləşir. Xahiş edirik bütün Türkan qəsəbəsinin sakinləri adından ki, bu məhəlləyə bir yəni tədbir görsünlər, bunu qazlaşdırsınlar. Türkan Cira nümayəndəsinin sədri Əcrail babayı belə işlərlə maraqlanmır. Niyə maraqlanmır, baş aça bilmir. Gördüyünüz kimi bütün tamaşaçılar bilir ki, Türkanda zibil qabları ilə bağlı nə qədər müraciətlər etdim, ondan sonra yeni zibil qabları qoyulub. Ona da baxmayaraq çox az qoyulub. Heç zibil qabları bugünləri tələbatı ödəmir. Türkan zibil içində batır gedir. Çox təəssüf ki, hər gün çəkirəm, onu ictimailəşdirirəm. Belə şey olmaz. Cəmanı da görür ki, mən o problemlə bağlı danışıram. Gəlirlər bana xahiş edirlər ki, bunu da işıqlandırın, bunu da ictimaiyyətin nəzərinə çatdırın. Ona görə bugünləri, yəni ki, biz özümüzə borc bildik ki, cənab prezidentimizə müraciət edək, vitsə prezidentimiz Mehriban xanım 15 il bizim deputatımız oldu. Belə problemlərlə biz üzləşmədik. Şükür Allah, Türkiyənin bütün mərkəzi küçələrinə, bütün belə daxili küçələrinə asfalt çəkdirdi. Müəyyən qədər asfalt allatdılar, qaldı, çəkilmədəli bir 50 metrə məsafələr qaldı. Müəyyən qədər allatdılar onları, çəkmədilər. Amma ki, çox hissəsi çəkirdi, asfalt örtüyü ilə təmin olundu, qazla təmin olundu, su ilə də. Amma ki, bu günləri bu problem burada yaşanır. Xahiş edirik ölkə başçımızdan, vitsə prezidentimizdən, Mehriban xanımdan ki, şəxsən özləri bu Türkan qəsəbəsi ilə maraqlansınlar. 20 ildə Cirahil Babayev cənabları oturub orada kresloda, nədənsə 65 yaşı tamam olub, bu kreslodan əl çəkmək istəmir. Danışanda da mən danışıram, cəmaatın qarşısına düşürəm, deyib yuxarı həbs elətdirəcəm. Niyə görə mən həbs elətdirməlidir? Bu gördüyü işlər hamısı göz qabağında. Baxsınlar da, gəlsinlər, baxsınlar. Mən Vüqar yalandan danışmır. Vüqar heç vaxt dövlətə qarşı çıxmır. Yapın üzvüyəm mən. Mən dövlətə qarşı çıxmaram da. Mən bütün ailəm, atam 50 il dövlət üçün çalışıb, yapın üzvü olur. Amma ki, budur. Bizim yaşayışımız budur. Danışana deyir ki, ya həbs elətdirəcəm, ya elətdirəcəm. Belə haqsızlıq olur. Gəlsinlər, maraqlansınlar, baxsınlar. Bunu aidiyyatı qurumlar qazla təmin eləsinlər buranı. Ölkə başçısı Sürəngin çıxışında bildirdi ki, yəni demək vəsait xərclənilir, yetəri qədər büdcədən vəsait xərclənilir, amma büdcəyə vəsait gəlmir. Necə gələcək büdcəyə vəsait? Hazır vəsait gələn yer bura xərcləsin, o vəsaiti bura çəksinlər, qalsınlar. Cəmaat hamısı, yəni ki, təbii məsələdir ki, yəni bu mağazına girdin, çörək aldınsa pulunu verəcəksən. Bunu da ki, pulla gedirsən də, çörəyi pulsuz almışsan ki. Ona görə də bugünləri bu qazı versin vətəndaşa ki, vətəndaş da onun müqabilində onun pulunu versin. Deyir, 1 may 20 qəpiyi metrəsi. Hələ dedilər. 1 may 20 qəpiyidən metrəsi qaz çəkəyirlər, qazlaşdırıq buranı. Bunlar hamısı kəsib cəmaat. Kəsib cəmaat dedilər. Bunlar necə versin? Baxın da. Yəni, həqiqətən o mən də bilər. Dövlət usumu deyil. Mənim 1 may 15'lik torba ilə burada 20 adam üçün mən necə qaz görürüm? Mənim öz gücüm çatacaq 300-500 bəyəcəm. Biz bunlar da var. Bunlar nə ilə mənim? Necə eləyir? Kəsib təbəqədir. Baxın. Yəni uçqan rayonlara,
Lerikli dağlarına qaz çekir. 65 yaş tamam olsa da belə kreslodan çıxmır ki, yeni gənc bir kadr gəlsin icra nümayəndəliyini izlədirmə. Yollara baxsın. Şükür Allah bələdiyəyə gəliblər, maraqlananlar. Bələdiyənin sədri təsəvvür seçkilərdə seçilib. Bu qar adlı şəxsdir, kənd sakindir. Maraqlanır azdan çox. Babayev 65 yaşı tamam olmayına da baxmayaraq, baxmır da kendine sapsan maraqlanmır. Ancaq torpaqları zəbd edir, satır, qeyri rəsmi sənədlər çıxardır. Başqa heç mi? Qayış edirik bir maraqlansın, nə adiyyatı bu?